hesapçılığı verildi ki. Yani burada bunların hayatı bahasına olsa da bunlar hayatta sak kalmalıdırlar. Biz Natık Mermezen gelirse cevap verecek de öyle mi? Böyle dediğine göre... Görün burada düzdü mü? Esnaf çocuklar Natık Eliyev ile zamanında Müdafiye Nazirliği'nin Tip Baş İdaresi'nin reisi General Mayor Natık Eliyev ile danışmaya cəhd edeceğim. Salam. Salam. Natık müəllimdir. Bəli. Natık Eliyev. Bəli, Natık Eliyev. Hə, Natık müəllim, bizim indi hal-hazırda deməli efirimizdə Həşim Cəfərov və Samir Qasımov var. Bunlar tip baş idarəsinin əməkdaşları olub. Və siz də o zaman tip baş idarəsinin rəisi olubsunuz, general rəisi olubsunuz, deyil mi? Bəli. Bu deyilən məsələlərə burada baxırsınız mı bizə indi? İzləyirsiniz mi bizi Natık müəllim? Yox, indi baxmamışam, baxaram indi. Bu tip baş idarəsinin həkimlərinin də müəyyən sənəd saxtalaşmasına yol verdikləri, işgəncələri gizlətdikləri haqqında müəyyən məlumatlar var. Ümumiyyətlə bu Tərtər hadisələrindəki işgəncə məsələlərinə münasibətiniz var mı? Necə münasibət bildirirsiniz? Mənim neçə dəqiqə vaxtım var sizə? Siz danışın. Kaşkı danışın. Bizim vaxtımız var. Birinci siz salamlayıram və orada iştirak edən Samir Qasımov və Həşim Cəfərovla salamlayıram. Bizim təcrübəli hərbi həkimlərimizdir və silahlı qüvvələrin tip xidmətinin yaranmasında, inkişafında çox böyük xidmətlər olur bu iki şəxsin. Və onlara dəstəkləyirəm ki, çıxıb öz mövqələrini bildirirlər. Baxacaq indi. O ki, qaldı sizin axırıncı sözünüzdən başlayayım, əvvələ gedim. O sənədlər saxtalaşdırmaq və digər qanunsuz hərəkətlər, o hamısı uydurmadır, şər böytan. Və hazırda siz danışan kimi də bir adam yazdı ki, hospitalda əllərini, ayaqlarını bağlayıb döyürlərmiş. Niyə elə eləyirlərmiş? İndi mən hamısını danışaram. Buyurun. Orada adı çəkdiyiniz General Elxan İbrahimovun ümumiyyətlə bu işlərə əlaqəsi olmur və ümumiyyətlə onun bu işlərə aidiyyət yox. Aidiyyət, o da şər böyütandı. Başdan başlayayım, bu 2016-cı ilin aprel döyüşlərində Azərbaycan ordusunun, xalqının möhtəşəm qələbə qazandıqdan sonra Azərbaycan istəməyən xarici qüvvələr, xarici dövlətlərin xüsusi xidmət orqanları dərhal fəaliyyətə başladılar və xarakteri zəif olan, satqınçılığa meyli olan bizim hərbi qulluqçuları öz tərəflərinə işləməyə sövq elədilər. 2017-ci ilin may ayında və aprel may aylarında isə bizim dövlət qurumları, mühafizə orqanlarımız o satqınları ifşa etdilər. Vətən xainləri satqınları yəni, ifşa etdilər. Yəni vətən xainləri mi var idi? Var idi mi vətən xainləri? Əlbəttə var idi. Əlbəttə var idi. Onlar haqda ifşa olundular və onlar hüquq mühafizə orqanları tərəfindən istintaq aparıldı. Hamısı ifşa olundu və barələrində məhkəmə qərarları oldu və o qərarlar bütün instansiya məhkəmələrdə həm apellyasiya məhkəməsində, həm ali məhkəmədə təsdiq olundu və onlar artıq öz cəzalarını çəkirlər. Əlbəttə satqınçılıq oldu və onlar da vaxtında qarşısı alındı hüquq mühafizə orqanları tərəfindən. Amma bu qədər, məsələn, 1767 insanın hətta minlərlə insanın, ondan da çox insanın bəs bu işgəncə, bu ağla gəlməz işgəncə metodlarından istifadəsinə münasibətiniz necədir? Orada ümumiyyətlə 1767 saxta rəqəmdir, Əvəz bəy. O boyda adam mümkün deyil. Mən o Marquşavan deyilən yerdə də, o biri tərəfdə də olmuşam. O da iki mərtəbəli balaca bir binadır, balaca bir kazanma. Orada 100 nəfərdən yuxarı adam saxlamaq mümkündür, birinci. İkinci, o tərtər soyqırımı, nə bilim, 1767 qoyulub, bu da saxta bir yazıdır, bu da saxta bir başlıqdır. Yəni, qəbul olunmaz bir şeydir. Həqiqəti bilmək istəyirsiniz, deyim. Buyurun, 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 mən bu məsələlərdə o qədər məlumatlı deyiləm. Məsələnin içində siz varsınız və bütün o sənətlərə sizin çıxışınız var. Sizin dediyiniz şey cəmiyyət üçün də çox əhəmiyyətlidir. Natık müəllim, buyurun. Mən eşitdiyimi yox, gördüyümü deyəcəm.
O işkəncələrlə bağlı, verilmiş işkəncələrlə bağlı. Əlbəttə, döyülmə faktoru olub və qanunsuz hərəkət edən bizim hərbi qulluqçularımız da olub. O təhqiqat altında, araşdırma altında olan insanlara qarşı və zərər çəkmişlər olub. Və çox təəssüf ki, onların da bir neçəsi aldıqları xəsarətdən və bəzilərində də xronik xəstəliklər olub, geri dönməz proses oldu və onlar vəfat etdilər. Və bu, əlbəttə, bu 11 nəfərlik bir siyahı var hələlik. Təəssüf hissi ilə qeyd edə bilərəm. Bu hadisələr olub və o hadisəni törədənlər isə yenə hərbi prokurorluq müstəntiqlər tərəfindən dərhal müəyyən olunub. O hadisələri törədilər. Hərbi qulluqçular, onlar da məhkəmə qərarı ilə mühakim olublar və cəzalarını çəkirlər. Heç kim orada cəzasız qalmayıb. O hadisəni törədən adamlar. Bilirsiniz, Qurban müəllim, Qurban müəllim deyirəm, əstəğfurullah, bu Əvəz müəllim. Qurban Məmməd ova qədər baxırsınız ki, hamıya Qurban müəllim deyir. Baxmıram, valla, ağır bir bilin, mən ona belə baxmıram, deyirlərəm. Yer gəlmiş ki, Qurban bəyin də mən yayına qoşulmasını xahiş edirəm, əgər imkanı varsa, Natiq müəllimdən sonra yayına qoşulsun, o da fikirlərini desin. Buyurun, Natiq müəllim, davam edin. Aprel döyüşlərindəki Azərbaycan ordusu bizim hərbi qulluqçularımız çox böyük qəhrəmanlıqlar göstərdilər. Orada bu işgəncə verən deyilən və həbs olunan bizim hərbi qulluqçularımızın əksəriyyəti aprel döyüşlərində qəhrəmanlıq eləyənlər və onların yanında öz əsgər yoldaşları şəhid olmuşdu, yaralanmışdı, öz həm doğmalarını itirmişdilər. Və bu satqınlıq məsələsində isə 2017-ci ilə ifşa olunmuş satqınlar məsələsində ümumi araşdırmada onların bəziləri ehtiyatsızlıqdan, bəziləri öz hisslərini çılovlaya bilməyib ki, bax bunların satqınlığı ucundan mənim döyüşçü yoldaşım yanımda şəhid olub və ona görə o hərəkətlər bəziləri etdilər. Və hətta məhkəmə prosesində, mən deyirəm, tərtərdə məhkəmə proseslərində onların bəziləri dedi, əgər o satqınları biz yenə olsa, yenə biz onlara ən ağır cəzaları verəcəyik. Həmən o həbs olunan hərbi qulluqçuları deyil. Onların birinin ifadəsi yayıldı. Natiq müəllim, burada bir... Yəni bunlar öz döyüş yoldaşlarının elə bil, ölüm, həlak olmuş, şəhid olmuş döyüş yoldaşlarının qisasını elə bil bunlardan, bu satqınlardan aldılar. O satqınların da bəzən yanında günahsız adamlar da oldular, əlbəttə bu... Yəni dolayısıyla işgəncənin olduğunu təbii ki, təsdiqləyirsiniz, hətta bəraət verirsiniz. Natiq müəllim, bir şey deyim, bu belə bir rəy də var ki, bu ordunun içindəki bu 5-ci kolon mu, kim mi, indi o artıq müxtəlif fikirlərdə səslənir. 2016-cı ilin o aprel döyüşlərindəki qəhrəmanlarımızı və vətənpərvərlərimizi sıradan çıxartmaq niyyəti güdüblər. Necə baxırsınız bu iddialara? Bu hamısı yalan söhbət, böyük tanıqara. Elə bir şey yoxdur. Elə bir şey yoxdur. Subut eləsinlər. Onu sübut necə eləsinlər? Sübut eləmək üçün gərək dövlət, gərək sənətlər açılsın, bütün sənətlər... Hər deyilənə inanmayın. Hər deyilənə inanmayın. Mən sual soruşuram. Bu səslənən iddialardır. Mən də suala deyirəm ki, bu olur söhbətlərdir. Buyurun, davam edin. Mən də bir olub. May ayında, 2017-ci ilin may ayında, bu hadisələr bu arada bizim informasiyalarımız oldu tip baş idarəsində. Və bu tip baş idarəsində mənə Respublikanın hərbi prokuroru Xanlar Vəliyev telefonu açdı. Yadınızdadır mı tarixi günü? O tarix yadımdadır. May ayının 1-ci 10 günlüyü olardı. Aha, buyurun. Və o orada ciddi problemlərin olduğunu mənə çatdırdı. Və məndən təcili tip heyətinin, təcrübəli tip heyətinin İncəsevir istiqamətdən göndərilməsini mən deyə bilərəm, tələb etdi. Nə danışmışam, onunla danışmışam. Mən sizə deyirəm. Mayın əvvəlində. Mayın 1-ci 10 günlükləri. Xeyli vaxt keçir, mən onları unutmuşam. Buyurun. Mən ona söylədim ki, bəs mənim oraya tibb heyəti göndərməyim və özüm getməyim üçün icazə almalıyam. Müdafiə Nazirindən, rəhbərindən mən icazə almalıyam. Mən elə belə durub gedə bilmərəm. Və mənə söylədi ki, kimdən icazə alırsınız? Alın, təcili burada tibbi yardım göstərilməlidir. Əgər burada hər hansı bir bu təcrübə məruz qalmış insanın vəziyyəti ağırlaşsa və yaxud da həlak olsa,
bütün məsuliyyət tibb baş idarəsi və şəxslər sənin üstündə olacaq. Və demək olar ki, elə bil ki, tibb baş idarə elə bil bizi bir hədələdi də. Yəni onda o zaman belə çıxır ki, belə hadisələr var imiş artıq da bu işgəncə faktları filan. Əlbəttə o orduydu, orada bəzi yaralılar yox, yəni xəsarət almışlar var idi və onlara ciddi tibbi yardım ehtiyacı olanlar var idi. Və tibb heyəti, o deyim, tibb heyətinin tələbi. Əlbəttə mən Müdafiə Nazirinə məruz etdim, onun zəngində dedim. Və böyük bir tibb heyətinin, silahlı qüvvələrin baş terapevti, baş cərrahı və mütəxəssislərlə 10 nəfərə yaxın adamı təcili göndərdi ora və orada getdilər. Siz icazəni Müdafiə Nazirliyindən aldınız, üzr istəyir. Əlbəttə, mən mən bütün hərəkətlərim Müdafiə Nazirliyinin icazəsi ilə olmalı. Elə belə hansısa bir istiqamətdə öz başına gedə bilmərəm. Təbii ki, Müdafiə Nazirliyindən icazə alanda Xanlar Vəliyevin də sizə dediklərini dediniz də ora. Əlbəttə dedim mən. Və icazə verildi, mən getdim. Və bizim böyük bir heyətimiz getdi. Ona kimi də yerlərdə tibb xidməti artıq göstərilirdi. Bilirsiniz, bizim bütün istiqamətlərdə təcrübəli həkimlərimiz və briqadalarımız. Niyə bax, indi hal-hazırda mən həm də şey yazanlara baxıram. Niyə bunu sizə Xanlar Vəliyev dedi, Natiq müəllim? Niyə Müdafiə Nazirliyi demədi? Artıq istintaq başlamışdı, istintaq. Aha. Artıq prokurorluq araşdırırdı. Və onlar bizə deyirlər, orada nə bu, bundan, orada burada qeyri-adi nə var ki? Burada mənə Xanlar Vəliyev də zəng vurub dedi, Müdafiə Nazirinə göstəriş verdi, digər qurumlardan da mənə telefon açırdı, kömək təcili filan yerə qurubu gəlsin, filan təcrübəli həkimlər gəlsin, nə bilim, təxliyə, kömək eləyin. Bu adi işçi qaydasında da əvəz var. Adi işçi qaydasında. Və getdilər orada, çox yüksək səviyyədə tibbi xidmət göstərildi orada. Və yüngül xəstələr tibb məntəqələrində və ətrafda olan bəzi tibb məsələrində yerləşdirildi. Orada orta ağır və ağır bir neçə xəstə isə Bakı şəhərində başqa hospitala təxliyə olundu və orada da bizim qərargahımız yaradılmışdı və o qərargahda da bütün ən yüksək səviyyədə, tibbdə ən yüksək səviyyədə nə müalicə üsulu varsa başqa klinik hospitalda o tədbiq olundu. Özellikle kütləvi surətdə deyildi xəstələrin sayı. Orada yazılır, indi hal-hazırda yazılır, yüzlərlədir, yüzlərlədir insan. Elə bir şey yoxdur, yüzlərlə xəstə baş klinik hospitala daxil olmuyor, sənədlər var, xəstəlik tarixi, xəstəni daxil olan xəstəni gizləmək mümkün deyil, əvəz bəy. Hər bir daxil olan xəstə, travma ilə daxil olan xəstə dərhal həm Müdafiə Nazirliyinə rəsmi məruz olunur, raportla həm prokurorluğa göndərilir. Yəni, bir xəstəni belə gizlətmək mümkün deyil. Və orada Mincəsevir və digər tərə istiqamətdə olan bütün o hansı ki fiziki təzyiqə məruz qalmış insanlar hamısı qeydiyyatdan keçirilir. Orada kütləvi surətdə yüzlərlə, minlərlə deyilən şey yox. Bir nəfər adam da qeydiyyatsız orada olmur. Hamısının qeydiyyatı var. Həm prokurorluq tərəfindən, həm tibb heyət tərəfindən. Bu dəhşətli işgəncələrdən söhbət gedir. Yəni, insan ağlı almayan, milli əxlaqımıza, milli ənənələrimizə uymayan, yəni vəhşicəsinə işgəncələr. Bu işgəncələr olubmu? Hansı ki, onlara fiziki təzyiq deyil, döyülmə faktları olub, onu edənlərin hamısı mən dedik ki, tutuldular. Hamısı barəsində Natiq müəllim, tutuldular, məhkəmə də 3 il, 5 il verdi da, bu 20 il vermədi ki. Onu məhkəmə müəyyən elər də, məhkəmə müəyyən elər ki, onun cinayətinə bu müddət düşür. Eləsi var, hamısı elə deyil, eləsi var 8 il yatır, eləsi var 10 il yatır, 10 il verildi, elələri də var. Mən cəmiyyətin bir başqa... Hansı ki, o hərbi qulluqçular, o hansı ki təhqiqat altında araşdırmada olan hərbi qulluqçulara qarşı o əxlaqsız hərəkətlər elə bir şey olmuyor, əmin olun. Mən indicə bir xeyrisini sadaladım, olmuyub mu yəni? Elə bir şey olmuyor, o döyülmə faktarı olur, hamısı müalicə olunur və onlardan cəzalanıb o hadisə. Amma adamlar çıxır danışır, bizim efirə gəlirlər. Ananın, balanın başından nə bilir, bəli, bəli. Bu boş söhbətlərdir, bunlar öz fikirləşdirlərini deyil, yalan elə şey olmaz.
Biri onun biri bir neçəsi gəldi Xural TV-yə çıxdı. Ey Natiq müəllim, mənim yanımda bəlkə müvəddilmiş adamlardır. Vallahi mən onların nədir? Mən nəsə mübahisə eləmirəm. Mən siz çox qiymətli bir mənbəsiniz. Ona görə də mümkün qədər onu da mən deyim. Mən informasiyaları almaq istəyirəm. Qafda yox, təhqiqat araşdırma müddətində. Mən bunu sizə rəsmi deyirəm. Heç bir döyülmə olub. Nə bilim, nəsə olub. Ancaq onların mənəviyyatına toxunma. Onlara biri deyir rom, biri deyir armatur, biri deyir nəmədir. Elə şeylər olmuyor. Tibbi sənətlər var. Onların hamısı hərbi həkim ekspertizasından, məhkəmə tibbi ekspertizasında ekspertlər tərəfindən müayinə olunur. Natiq mən, necə belə əminliklə deyirsiniz ki, olmuyor? Mənim bizdə müraciət edənlərdə elə bir şey olmuyor. Bax, mən də xəstəyə tarixləri müraciət eləsinlər, göstərsinlər. Olur bəzi adamlarda zorlanma əlamətləri. O zorlanma əlamətləri, bax, o satqınlar tərəfindən aldadılır, zorla düşmən tərəfə aparılmış adamlarda olur. Yəni, burada düşmən tərəfinə düşmən tərəfinə aparılmış adamlar mı olub? Olub mu? Əlbəttə, düşmən tərəfinə aparılmış adamlar olub. Həmən o satqınlar hansı indi uzun müddətə məhkum olublar, yatırlar. Həmən onlar bəzi adamları, bəzi hərbi qulluqçuları düşmən tərəfə aparıblar. Və onlar da orada düşmən tərəfindən təcavüzə məruz qalıblar. Yəni, öz tərəfimizdən belə bir şey, bu ağla batan bir şey deyil. Ay, Azərbaycan bayrağı aldı. Bəli. Bu düşmən eləyir. Yəni, Azərbaycan milləti, bizim millət, bizim hərbi qulluq, elə şey eləyə bilərlər. Yəni, bu məntiqə sığışmayan bir şey. Ağızlarına gələn danışılır. Bu, yenə deyirəm, bu ordunu, dövləti, bu 44 günlük vətən müharibəsində qazanılmış qabiliyyəti, qələbəni gözdən salmaq üçün uydurulmuş xarici qüvvələrin bir fəaliyyətidir. Bunu kəskin istəyirəm və inşallah, Natiq müəllim, yüzlərlə bu mühafizə orqanları tərəfindən bu məsələlər yayın adamlarla Amerikada olsa da, Londonda olsa tutub gətirib cavab verilir. Amma yüzlərlə, minlərlə insan danışır. Bu hadisələri yeniləmək, yenidən baxmaq, yenidən tərtər hadisələrini açıq, şəffaf şəkildə məhkəmə önündə mühakimə etmək olmaz mı? Tərtər hadisələri araşdırılır. Bu hadisəni törədən satqınlar da həbs olunur, onların havadarı, nə bilim, onların yardımcılar da həbs olunur. Və o hansı təhqiqata məruz qalmış insanlara qarşı qanunsuz hərəkət edən hərbi qulluqçular da həbs olur. Və bunun əlavəsində təqə nə ehtiyacı var? Hər şey göz qabağında. Satqın olur, araşdırılır, ifşa olunur, həbs olunur. Yəni bu aparılan media təhqiqatı var ki, hardasa bir 7 aya qədərdir, 7 aydan çoxdur davam eləyir. Yəni bunun hamısını siz boş və beyhudə mi hesab edirsiniz? Onlar hamısı qəsd-i qərəzdir, qərəzli bir kampaniyada başlayırlar ordumuza qarşı, dövlətimizə qarşı. Məsələ bitir, cinayətkarlar cəzalarını alıb, bu qanunsuz hərəkət edən hərbçilərimizsə, hansı ki bəzən hissə qatılıblar, onlarsa onlar da öz cəzalarını alıblar. Oldu Natiq müəllim, biz gərəksə biz o sənədlərlə tanış olma imkanı yarada bilərsiniz mi mediyaya? Əlbəttə, müraciət eləsinlər rəsmi qaydada, rəsmi qaydada bütün sənədlər var. Heç bir zərər çəkən, hospitallara düşən, tibb məntəqəsi, heç bir zərər çəkən kənarda qalmayıb, hamısına ən yüksək səviyyədə xidmət göstərilib və qeydiyyata alınıb. Zərər çəkənlər İntak vaxtı və digər vaxtda onlara əxlaqa uyğun, ənənələmə uyğun heç bir hərəkət olmuyor. Bu boş söhbətlərdir, bu uydurma söhbətlərdir. Baxın, gözümə sataşır, çoxlu yazılanlar var. Məsələ yazır ki, Rüfət Rəsulov deyir ki, Natiq bəy, əskərimizi düşmənə aparan insan minalardan keçməli idi. Araşdırdınız mı, o mina kartları kimin əlində olub? Onları müvafiq orqanlar yəqin ki, araşdırıblar, onları cədalarına alınır. Mən tibbi nöqtəyi nəzərindən sizə dedim. Çox sağ olun ki, mövqeyimizdə sizdə işləyirəm. Çox sağ olun, çox sağ olun. Mən də buradan elə müraciətim belə rəsmi sayılsın. O sənədlərlə tanış olma imkanı, o deyilən bütün cinayət işlərinin sənədlərlə tanış olma imkanı yaradılması üçün xahiş edirəm. Natiq müəllim, biz sizə yenə də sənədlərin saxtalaşdırmasınızda bunlar heç biri əhəqiqətə uyğun deyil. Bizdə bütün sənədlər, hamısı hüquqi sənədlərdir, rəsmi sənədlər.
Ha, hamısı orada yani var. Bəli, bəli, bəli. Bəli, tutulduğu yazkəsdən tarixi başladı yazılmağa 50 il arxivdə saxlanılır. Mən bunun üçün kimə müraciət edeyim, Natiq müəllim? Siz rəsmi müraciət edin Müdafiə Nazirliyinə. Tamam. Mən Müdafiə Nazirliyinə müraciət olunmuş. Sayıldım. Günü sabahda verəcəm. Ekspert rəylərimiz var. Həkim rəylərimiz var. Xəstəlik tarixləri düzəlir. Deməli bunlar xəstəxanada yatanda baş klinik hospitalda əvəzdə onu da bilərsiniz. Hərbi prokurorluğun rəhbərliyi. Hər gün onların sağlamlığından maraqlanırdı. Müdafiə Nazirliyinin rəhbəri hər gün onların sağlamlığından maraqlanırdı. Və qarşımıza tapşırıq qoymuşlar. Maksimum dərəcədə bunlar sağ qalıb sağalmalıdır və öz xidmətlərinə və ya da ailələrinə qayıtmalıdır. O ki, qaldı siz orada bir sual, kimsə yazmışdı əlləri, qolları. Bəli. Orada bir iki nəfərdə olmuşdu belə fərq. Onunla da bilirsiniz ya, o tərtər məsələsi, tərtərdə Narkışavan tərəfdə olanda bir dəfə özünü ikinci mərtəbədən atmışdı. Bəli. Pəncərəni qırıb oradan atmışdı özünü. Ola bilər o kimisə onun... Valla o haqda biz dünən onun həyat yoldaşı haqqında danışdıq. Salih Qafarov. Adını deyə bilmərəm. Patpolkovnik Salih Qafarov. Bəli. O həqiqətən də onu ekspert, həm məhkəmə tibb ekspertlər, həm prokuraturanın işçiləri onlar yoxlar. O həqiqətən də o Salih Qafarov özünü ikinci mərtəbədən atıb orada vəfat etmişdir. Yəni bu insanların ailəsini heç olmasa dövlət nəzarətə götürməlidir. Dövlət onlara baxmalıdır. Yəni biz dönəndə bir kampaniyanı dedik, elə indi də yer gəlmiş ki, o kartı verin insanlara. Oldu Natiq müəllim, sözümüz var mı əlavə? Dövlət həməşə öz vətəndaşının yanında. Yanında olub, yanında olacaq, indən sonra olacaq. Oldu. Biz sizə yenə müraciət eləyə bilərik mi zamanı olanda, suallar yarananda? Buyurun. Oldu. Sağ olun, təşəkkür edirəm. Elə danışa danışa.